çox istədiyin, sənə çox əziz olan, çox qiymətli olan bir adamı görmək fürsətin var idi. Sən görmədin, dedin, yox, sabahlarım gəlib görərəm, sabah eşitdin ki, dünyasını dəyişib. Orada insan həsrət çəkir də ki, mən dünən gedib görmək fürsətim var idi. O fürsəti dəyərləndirə bilmədim, sabaha saxladım, sabaha da zaman çatmadı. Kaş gedib görəydim. Bax, orada insanın içində bir həsrət yaranır ki, heç nəylə onu bərpa eləyə bilmirsən. Çünki o nə zamanı geri qaytara bilmirsən, nə gedən adamı geri qaytara bilmirsən. Orada həsrət yandırır insanı.